Bəzi insanlar düşünürlər ki, gün ərzində nə qədər çox protein qəbul etsəm, o qədər çox əzələlərim böyüyər, inkişaf edər. Bu düşüncə yanlışdır. Çünki günlük qəbul edilən artıq protein bədəndə yağa çevrilir. Və bu da sizə xeyirdən çox zərər verəcəkdir. Davamlı olaraq artıq protein qəbulunun digər zərərli tərəfi isə böyrəklərin funksiyasının pozulmağı ilə xarakterizə olunur.